Bəhruz bəy, bu gün Saliyev Rüstəminin nazirliyinin 24-cü günüdür. Hal-hazırda sizlə görüşdən çıxırsınız. Vəziyyəti necədir? Vəziyyəti çox pisdir. Hal-hazırda görüşdən çıxdım. Artıq şiddətli ağrılar başlayıb boyun ağında. Yəni müşahidələrə də baxır ki, vəziyyət pisdir. Çox güclə yeriyir. Çəlikdən dedim istifadə eləsin, yıxıla bilər. Quraclıq məsələsində İsrarlıdır, keçmək istəyir. Sadəcə hələlik qarşısını almışıq. Fikrində belə əsaslandırır ki, yəni işə son vermək lazımdır. Çünki vardığa görə çox əziyyət çəkirəm. Yəni 58 yaşı var. Gecə ağrılardan yata bilməyib. 24-cü gündür. Sabaha kimi, sabah da gələcəm. Yəni söz verdik, keçməyəcək hələ ki, sabah quraclığa, sabah da görüşəcəm. Bir gün keçməyəcək quraclığa, hələ ki, dediklərim mənə söz verdi ki, keçməyəcəm. Deyir, amma əziyyət çəkirəm həddindən artıq. Yəni də son vermək lazımdır. Yaxınları mülki həkimin onu müayinə etməsi ilə bağlı müraciət edir. Bu nə məsələdir? O barədə biz Adil Qeybulla dedik ki, gəlib müayinə eləyə bilərəm. İndi analizlərdə götürmüşdülər. Heç analizin sürətini dedim ki, əgər mümkünsə verin, biz həmin analizləri bu gün də götürüblər, müayinə eləyiblər. Mən də biz göstərək də başqa həkimləri. Penitensiar xidmətə də müraciət elədim. Adil Qeybulların şəxsiyyət vəsiqəsi, göstəriciləri, telefon nömrəsi. Hamısını deməli, 3 gün bundan qabaq müraciət eləyib təqdim eləmişəm. Amma hələ ki, hər hansı bir məlumat yoxdur. Bir çox hüquq müdafiəçiləri, ictimaiyyət nümayəndələri, yazarlar, jurnalistlər müraciət edirlər. Onun azadlığa çıxması ilə bağlı. Hüquqi prosedur nə yerdədir? Yəni bu necə mümkündür? Bu mümkün. Ali məhkəmənin plenumuna müraciət eləmişəm. Plenumda həm müddətin bərpasını qoymuşam. Həmin verdiyim şikayəti də ondan əsaslandırmışam ki, həqiqətən bu pandemiya oldu dövrdə. Şəxsin 3 dənə banka kredit borcları olur. Yəni, həmin kredit borclarında hal-hazırda davam edir, ödənilir. Şəxsin o boyda, o da 5.000, 7.000, 8.000, ümumiyyətlə hesablayanda 10-20 min dollar arasıdır. Şəxsin geniş imkanı olsaydı, 420 min iddiam haqqında yazım, pulu olsaydı və yaxud da elə gəlir yer olsaydı, şəxs Saliyə Rüstəmov banklardan niyə borc götürdü? Və yaxud da elə gəlir, kifayət qədər gəlir yeri varsa, büyünə kimi həmin kredit borcları ödənilib qutarardı. Bəs buranın həkimləri, yəni müalicə müəssisəsinin həkimləri nə deyirlər? Bu vəziyyət onlar da deyir ki, kritikdir. Bayaq da həkim deyib ki, keçməyin, çünki böyük. Yəni onu hamı bilir. Artıq quraclığa keçsə 12, 14, 24 saat müddətinə adam komaya düşə bilər. Dünən biz yəni, böyük təcrübəsi olan həkimlərlə də danışdıq. Düzdə analizləri, müayinə sənədləri bizdə olmadığından təqdim etmədik, amma yaxşı, ümumiyyətlə, onlar da məsləhət gördü ki, quraclığa keçsə, orqanlar fəaliyyətini dayandıracaq və sonra həmin orqanların fəaliyyətini bərpa etmək heç cür mümkün olmaz. Komaya düşə bilər, komiyada düşəndən sonra, yəni, onu ayağa, əvvəlki vəziyyətinə gətirmək heç cür mümkün olmayacaq.